Lənkəranda Nur səs yazma studiyası istifadəyə verilib. Lənkəranda Nur səs yazma studiyasının açılışı münasibətilə keçirilən mərasimdə ictimaiyyətin nümayəndələri musiqi sevərlər iştirak ediblər. Rəmzi qırmızı lent kəsildikdən sonra iştirakçılar studiyada quraşdırılmış müasir dünya standartlarına uyğun avadanlıqla tanış olublar. Bildirilib ki, ölkəmizdə incəsənətə və mədəniyyətə hər tərəfli dövlət qayğısı bu sahənin regionlarda da dinamik inkişafı üçün geniş imkanlar açıb. Nur səs yazma studiyasının istifadəyə verilməsi bu həqiqətin əyani nümunəsi kimi qeyd olunub. Müğənni studiyanın sahibi Cavad Rəcəbov yaradılan bu şəraitə görə minnətdarlığını bildirib və qeyd edib ki, yeni səs yazma studiyası sənətkarların həyatında müsbət hadisələrlə yadda qalacaq. Sonda rayonun incəsənət ustalarının maraqlı və rəngarəng konsert proqramı nümayiş etdirilib.